Kim məşhur olmaq istəyir, xatirə xanımla deyət oxusun. Can. Vallahi. Kimlə oxuyur məşhur? Mən necə məşhur müğənnə elədiniz siz zamanında? Yəni Elgizlə mahnı oxudum Rüfət. Deməli zəng elədilər ki toya istəyirik də Elgizi. Mən də deyirəm ki bu müğənnə deyil axı. Yəni nətər bu ola bilər ki? Təzdənə zəng elədim onun özünə. Dedi ki mən bilmirəm ki neyniyək səncə. Deyirəm ki oğlana Rasim müəllim idi. Deyirəm ki ay qardaş bu bir dənə mahnıdır, o da duetdir. Yox, yani sonra neyniyəcək bu? Sonra neyniyəcək? Deyirəm ki yox, bir dənə ev yox, problem yoxdur. Bir dənə oxusun. Bir dənə ama biz otoya getdik. Çox da gözəl oldu. Ondan sonra nə qədər? Sadəcə mən hər gün işləyirdim deyə Moskva, ondan sonra Sankt-Peterburqdan ən çox Rusiyadan təklif gəlirdi. Mən deyirdim mən gələ bilərəm. Amma gələk necə? Mən ancaq bazar günü gələ bilərəm. Yani o bir günler alınmır. Eğer biz devamlı toya geçseydik, inanın ki çok çok böyle pullar kazanardım. Ben kazan. Olsa hatıra gelir toylara. Ama bütün bunlara bakmayarak hatıra kalmam. Okuduğum o diyetten sonra ben toylara gitmeye başladım bir müddet ve demişim de özüm maşını aldım. Tuarek maşını. Bir mahnı inan. Bir mahnı inan. O kadar halk arasında bu mahnı sevildi ki. İnanırsınız mı? İnanılmaz bir şeydi. Bak adi bir tane sual. Cavan vaxtlarımız. Cavan vaxtlarımız. Ay Allah. Gündə küləkdən xəbər olsan məni. Naz eyləsəm etmə şikayət mənə. Yüz bu qədər naz etsəm azdır yenə. İstəsən hər gün qonaq olam sənə. Hər gün ürəkdən xəbər olsan məni. Güzelliğin göyüzünün şahidi, küləklər aşıqlarının ahıdı. Söyləyər o mələklərin şahıdı, hansı mələkdən xəbər alsam səni. Naz eyləsəm etmə şikayət mənə, yüz bu qədər naz etsəm azdır yenə. İstəsən hər gün qonaq olam sənə, hər gün ürəkdən yada salsan məni. Mən çox təşəkkür edirəm. İndi görüntülərimiz var. O hansı ki biz necə yazmışıq o görüntülərdə. Qız hardan tapdım o. Halal olsun körlə. YouTube-da var da. Xəbər alsam səni. Ben olar qırmızı bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni. Bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni. Belə oxudum da. Bağda küləkdən xəbər alsam səni. Yox. Yox. Xəbər alsam səni. Bu nəfərə vermək lazımdır. Bağda küləkdən xəbər alsam məni. Bağda küləkdən xəbər alsan məni. Yox, bağda küləkdən xəbər alsan məni. Məni. Bağda küləkdən xəbər alsan məni. Bağda küləkdən xəbər alsan məni. Məni yox özdə, səni. Səni. Bağda küləkdən xəbər alsam səni. Bağda küləkdən xəbər alsam səni. Xəbər alsam səni. Xəbər alsam səni. Xəbər alsam səni. Başqa şeydə oxu. Aha, davam. Xəbər Bu birinci dəfə idi. Əlbəttə mahnılar asan yaranmır. Xatirə xanım düzdür orada infarkt oldu. Amma nəticə gözəl oldu. Nəticə yaxşı oldu, cariq oldu. Nəticə çox gözəl oldu və məndə o qədər həvəs yarandı. Mən studiyada həddindən artıq titiz adamam. Yəni bunu mənlə yəni duet oxuyan adamlar bilir də mənim xasiyyətimi ki, mən məsələn səs düzən o axırda mən svidenya olur mahnı, mən özüm orada oturmasam o mümkün olan iş deyil. Yəni özüm orada otururam da. Birincisi mən çox istəyərdim ki, bizim televiziya kanallarında belə proyektlər çox olsun. Bax görün nə maraqlıdır. İndi baxırıq adam heç mən bir dəfə elə olub o. Bitdi. Amma gəl etiraf eləyək ki, bir dəfə də radio da olmuşdu. Zaur eləmişdi. Zaur Kemal eləmişdi. Mən də daha Ədalət Şükürovun mahnısını oxumuşdum. Çox maraqlıdır. Kimdən?
Yox, onu mən tək oxumuşdum. Amma hər müğənni bir-birinin mahnıları idi. Bu belə şeylər çox olsa yaxşıdır. Va, orada fikirləşirəm ki, mənim əvvəlki indi 15 il bundan qabaq adam ayrı simada olur da. Yəni mən onu çox da normal qəbul edirəm. Heç bir qram da mənim kompleksim. Dəyişir. İstər istəməz da indi 15 il olar. Tək oxudum. Aa, toy olsun da oxuduq onu. Sən oyun çıxartmışsan, yox mənim idi, xəbərim yox. Bax, Elgiz bəy, bir sualım var sizə. Haradasa ona yaxın duetim olub da. Bəli. Bir dənə barmağınızı qatdalaya bilərsiniz ki, mənim hansı duetim hit olmayıb? Yox, heç biri. Elementar heç mən oxuyan deyildim. Yox, mahnı ola bilər. Mahnı ola bilər. Heç bir dueti, yəni kimin oxuyursa. Amma bax, bir dənə fikirləşək, hansı duetim hit olmayıb? Mən bayaq dedim, məşhur olmaq istəyən. Hatırı İstanbul. Yok, daha halım yoktu sen. Yok, niye için, niye için?